Deməli, biz başlayaq indi bugün ağırlıq qüvvəsinin təsiri altında hərəkət. Ağırlıq qüvvəsinin təsiri altında hərəkətdə bizim bəzi əvəz etmələrimiz var. Deməli, biz mexanikada öyrəndiyimiz təcili burada J ilə əvəz eləyəcəyik, kiçik J ilə. Bir də ki, hansı ki cismin getdiyi məsafəni biz normalda S-lə qəbul edirdik X oxu üzrə hərəkətdə. Amma burada biz S-i H ilə əvəz eləyəcəyik. Və indi məsələn, belə deyək də, bunun əvvəlki hissəsinə baxanda başa düşəcəksiniz. Orada kiçik şeydən ağırlıq qüvvəsinə, sərbəst düşmə təcili haqqında məlumatlar verilib. İndi mən bunu izah eləyirəm ki, birinci o videoya baxın, sonra bu dərsə baxın. Deməli, baxın, birinci başlayacağıq ağırlıq qüvvəsinin təsiri altında hərəkətin birinci növü sərbəst düşmə halı. Sərbəst düşmə halı. Sərbəst düşmə halı adından da məlum olduğu kimi hər hansı bir cismin anidən düşməsi, yəni ona bir başlanğıc sürət vermədən o cismin yuxarıdan aşağı düşməsi. Məsələn, bir nümunə deyim, bizim əlimizdəki bir əşyanın balkondan baxan zaman anidən yerə düşməsi. Yəni biz onu bilərəkdən yerə çırpmırıq. Sadəcə əlimizdən düşür. Və bu tip şeylər bizim başımıza çox gəlir. Sərbəst düşən cismin başlanğıc sürəti olmur və onun çəkisi də olmur. İndi çəkinin nə olduğunu sizə qarşıdakı dərslərdə izah edəcəm. Çəki o zaman olur ki, cisim dayağa və yaxud da askıya təsir göstərsin. Məsəl üçün, biz hal-hazırda oturmuşuqsa bir masada, bir stolda dayaqdır, dayağın üzərində əyləşmişik və oradan bizə bir əks təsir var. Necə ki, biz ağırlığımızla yerə doğru cəzb olunuruqsa, eyni zamanda onun əksinə də bir qüvvə təsir eləyir. Və bu cisim havada olduğu müddətdə dayaq və askı olmadığına görə çəki sıfıra bərabər olur. Əgər bax bu cisim də tutaq ki, bir H hündürlüyündən aşağı düşürsə, məsəl üçün atıram 9-cu mərtəbədən yerə bir əşya düşür, bir telefon düşür. O zaman bu da bizim yer səthimiz olsa, bax bu cisim müəyyən bir istiqamətlə yuxarıdan aşağı düşür. Təbii ki, bunun başlanğıc sürəti yoxdur. Yenə qeyd edirəm. V0 sıfırdır. Amma bunun ağırlığı var. Aşağıya doğru bir J, sərbəst düşmə təcilinin istiqaməti aşağıya doğru olacaqdır. Və başlanğıc bir koordinatı var. Normalda biz bunu X oxu üzrə hərəkətdə öyrənəndə X0 deyirdik. Amma indi isə yuxarıdan aşağı hərəkət var deyə biz burada Y0 məsafəsi deyəcəyik. Və belə deyək də, ta ki yerə gələndə də bunun son koordinatı artıq Y-lə qeyd olunacaqdır. Və onda hərəkətə fikir verirsiniz, Y oxun əksinə doğrudur. Bax, istiqamətə baxın. Bunun bir istiqaməti yuxarıdan aşağıdır, amma Y oxunun istiqamətinə fikir verirsiniz, yuxarıya doğrudur. Və onda biz burada hərəkət tənliyini yazsaq, necə ki cisim X oxu üzrə hərəkət edəndə yazırdıq, məsəl üçün kənardan qeyd edirəm, X bərabərdir X0, üstə gəl, məsələn deyirəm də, V0T, üstə gəl, JT-nin kvadratı bölünsün 2. Tutaq ki. Amma J yox, daha doğrusu A yazırdıq da. Amma indi burada X0-ı və X-i Y və Y0-dan əvəz edirik. Yəni Y bərabərdir Y0. Hətta burada istiqamətini də nəzərə alası olsaq, daha doğrusu burada V0 yoxdur. Ona görə plus qoyaq. Plus qoymayaq daha doğrusu. Niyə plus qoymayacağım? Çünki burada istiqamətlə Y-in əks bir-birinə olduğuna görə burada minus JT kvadratı bölünsün 2 olar. Yəni A-nı da J ilə əvəz eləmişik. Yəqin ki, bu anlaşıldı. Və bu cisim nə qədər məsafə qət elədi? Normalda biz X oxu üzrə danışanda deyirik ki, S bərabərdir. Tutaq ki, V0T üstə gəl AT kvadratı bölünsün 2 idi. İndi burada S-i H ilə əvəz eləmişəmsə, H bərabərdir. V0 da yoxdur da. Qalır onda A-nı da J ilə əvəz eləsək, olur J T-nin kvadratı bölünsün 2. Yəqin ki, bura qədər də aydındır. Sonra biz yuxarıdan aşağı hərəkət eləyirsə bu cisim, deməli X oxu, daha doğrusu X istəyirəm. Yuxarıdan aşağı hərəkət eləyirsə, bu belə deyək də, müəyyən halda yer tərəfindən cəzb olunur və belə deyə bilərik ki,
yeyinləşən cür hərəkət eləyir. Yəni başlanğıc sürəti 0 olan, amma hər dəfə də yerə yaxınlaşdıqca hər ötən vahid saniyədə sürəti 10-10 artacaqdır. Yəni başlanğıc sürət 10-dursa, 5 saniyədən sonra tutaq ki, bu cisim yerə yaxınlaşırsa, məsələn deyirəm də, onda buradakı bunun son sürəti olacaqdır 50. Bu hardan gəlir? Çünki biraz da açıqlayaq. Həm də mən bunu əvvəlki dərslərlə oxşadıb danışıram. Yeni qoşulan yoldaşlarımız, məsəl üçün, lap bizim ilk dərsimiz var ha, yeyinləşən, yavaşlayan hərəkət. O hissəyə mütləq baxsınlar, sonra bu mövzuya baxsınlar. Deməli, normalda x oxu üzrə hərəkətdən danışanda deyirdik ki, v bərabərdir v0 plus at yazardıq, düzdür? Başlanğıc sürət olmasa, başlanğıc sürəti olmayanda da, onda biz burada a-nı j ilə də əvəz eləsək, onda olur nə? V bərabərdir, j vurulsun, t qalır. Ona görə, məsəl üçün, tutaq ki, 2 saniyə keçibsə, j-nin də qiymətini bizə 10 versələr, olur 20, 5 saniyə keçibsə, olur 50 və s. Yəni, yuxarıdan aşağı gələn bir cisim hər ötən saniyədə, vahid saniyədə yerə yaxınlaşdıqca sürətinin qiyməti 10-10 artır. Ona görə deyirik ki, bizim cismimiz, sərbəst düşən cismin, əgər sürət zaman qrafikini qurmaq istəyiriksə, yəni VT qrafikini qurmaq istəyiriksə, bu zaman müəyyən başlanğıcdan yox, sıfırdan get-gedə artan bir qrafik quracağıq. Hətta belə deyək də, yer dəyişmənin, yəni h-ın t-dən asıllığını qurmaq istəyirsinizsə, o da sıfırdan bir kvadratik funksiya olacaqdır. j-t kvadratı böl 2-yə görə. Adətən bizdə buradakı bu t nədir? Zamandır, amma hansı zamandır? Cismin düşmə müddətidir. Bax, bunu da bura qeyd eləyirəm. T-nin adı düşmə müddətidir. Çünki cisim yuxarıdan aşağı düşür. Düşmə müddəti. Və bəzi məsələlərdə də bizdən bu t-ni soruşa bilər. Yəni, t düşmə bərabərdir. Yazacağım 2h bölünsün j-yə. Bu zaman da t-nin h-dan asıllıq qrafikini soruşa bilər bizdən. O da yatmış parabola kimi çəkə bilərsiniz. Sonra bizim bir düsturumuz var idi. S bərabər idi. V kvadrat çıx V0 kvadrat bölünsün 2A yazırdıq. İndi bunu bənzətsək, mən bax burada bunu yazacağım. Olur H bərabərdir. V-nin kvadratı bölünsün 2J yazacağım. Çünki V0 getdi 0-a, A-nı da J-dən əvəz elədik. Sonra buradan da V-ni tapa bilərik. V burada bu cismin son sürətidir uşaqlar. Onda buradan V-ni tapsaq olurmu? Kökün altında 2 vurulsun JH. Onda biz burada cismin son sürətinin də H-dan asıllığını qura bilərik. Bax, o da bu formada olacaqdır. Bunları qarışdırmırsınız. Amma koordinatın zamanla asıllığı olacaqdır. Bax, belə. Yəni, Y-in T-dən asıllığı bax, belə olacaqdır. Bunu da hardan yadda saxlaya bilərsiniz? Məsəl üçün, biz XT qrafiki quranda hərəkət X oxunun əksinə yeyinləşən olsa belə çəkməzdikmi? İndi yəni sıfırdan belə kvadratik, düzdürmü? Biz bunu YT-yə kopyalayacağıq, oxşadacağıq daha doğrusu və müəyyən bir Y0 məsafəsindən yeyinləşən bir qrafik çəkirsiniz. Bu da belə. Necə ki biz X oxu üzrə hərəkətdə A-nın T-dən asıllığını ya yuxarıdan sabit, ya da aşağıdan sabit götürürdüksə, indi burada da J-dən sabit götürəcək. Yəni, baba, bu qiymət burada olacaq kiçik J-nin qiyməti. Bunu buradan silim. Biraz yuxarıdan yazaq. Ay, burada A olmalıdır. Belə. Sonra, bax, bu dediyim məsafə söhbəti var idi. Yəni, hər ötən vahid zamanda sürətin qiyməti 10-10 artır. Bax, bununla siz nə qədər məsələni həll etmədən də vaxta qənaət eləyərək şifahi şəkildə tapa bilərsiniz. Məsəl üçün, bir nümunə deyək. Tutaq ki, cisimdə 3 saniyə hərəkətdə olubsa, burada bir yer səthi çəkək. 3 saniyə tutaq ki, hərəkətdə olub. Bu da bizim cismimizi yuxarıdan aşağı atmışıq. Əvvəlcə başlanğıc sürət nə olmuşdu? 0 olmuşdu. 3 saniyə keçəndən sonra sürətin buradakı halı oldu 10.
Çünki J vurulsun T'dir. J'nin yerində 10, T'nin də yerində 1. Növbəti mərhələdə sürətin qiyməti 20-dir. Növbəti mərhələdə isə 3-cü saniyədə də söhbəti nədir? Sürətin qiyməti eləyəcək 30. Yəni 1 saniyə keçdi burada. Sonra yenə 1 saniyə keçdi burada. Sonra yenə də 1 saniyə keçdi burada. Aydın oldu mu? Bu belə. Amma məsafəni axtarmaq istəsək, tutaq ki, bu cisim 3 saniyə hərəkətdə olub, yəni yuxarıdan aşağı düşməyinə 3 saniyə sərf olunub. Bu nə qədər məsafə qət eləmişdi? Onda H-ın düsturu var ha. V-nin kvadratı bölünsün 2J. Burada yerinə qoya bilərsiniz artıq. V-ni ki siz 30 tapmısınız, olur 30-un kvadratı bölünsün 2 vurulsun 10. 45 metr məsafə qət eləmisiniz. Desəydi ki, tutaq ki, bu cisim 3-cü saniyədə nə qədər məsafə qət eləyib. Sırf ancaq 3-cü saniyəni soruşur. Yəni, bax, bu hissədə, bu etapda nə qədər məsafə qət eləyib, onda n-ci saniyədə gedilən yol düsturu var idi bizim. Necə idi o? S indeksində n bərabər idi. A bölünsün 2, 2n çıxılsın 1. Buna uyğun h-ı yaza bilərsiniz. H indeksində n, j bölünsün 2, 2n çıxılsın 1 yaza bilərsiniz. Onda da n-in yerinə 3 qoysaq, j-nin də yerinə 10 qoysaq, olur 10 bölünsün 2, vur, 2 vur 3, çıx 1. Yəni 5, burada 5 oldu, nə? 25 metr. Yəni burada artıq bu cisim 25 metr yol gedib. İkinci saniyədə 15 metr yol gedəcək. Birinci saniyədə isə 5 metr yol gedəcəkdir. Bu ardıcıllığı siz tək ədədlərin nisbəti formasında da yadda saxlaya bilərsiniz. Əgər cisim V0 sürət 0 olduğu halda sərbəst düşən vəziyyətdə yuxarıdan aşağı hərəkət eləyən anda hər ötən saniyədə sürətləri tapdığımız kimi məsafələri də tapa bilərik. Və bu belə dəyişir. 5, 15, 25, növbəti 35, 45, 55, 65 bu formada gedəcəkdir. Tək ədədlərin nisbəti hardan deyirəm bunu? Hər birini ixtisara aparsaq biz, 5-ə ixtisarlar aparsaq, bunu 5-ə ixtisar aparsaq qalır 1, burada 3, burada 5, burada 7, burada 9, burada 11, burada 13, bax və s. bu formada davam eləyir. Yəqin ki, aydın oldu ki, bu 5, 15, 25 hardan gəlir? Tutaq ki, sizə məsələ verib, deyir ki, bu cisim 5 saniyə hərəkətdə olub, 5-ci saniyədə nə qədər yol getdi? O zaman deyərsən ki, 5-ci saniyə deyirsənsə 1, 2, 3, 4, 5. 5-ci saniyədə 45 metr yol gedir. Və salam. Yəqin ki, bu da bura qədər. Bu bizim, belə deyək, sərbəst düşmə hərəkətimiz idi. İndi davam edirik. Deməli, cismə əgər V0 sürəti verəriksə, yəni tutaq ki, hər hansı bir hündür bir yerdən əlimizdəki əşyanı artıq özümüz atırıq. Müəyyən bir V0 sürəti verərəkdən atırıq aşağıya doğru. O zaman gəlin bunun da şəklini çəkək. Tutaq ki, bu bizim bir H məsafəmizdir. Bu da bizim yerdir. Və bu cisim bir V0 sürətlə aşağıya doğru gəlir. Artıq buna bir J onsuz da təsir eləyirdi və V0 var. Deməli, hərəkət Y oxunun əksi istiqamətində olduğuna görə bizim tənliyimiz Y bərabərdir Y0 çıx V0T çıx JT kvadratı bölünsün 2 olacaqdır. Mənfilər niyə oldu? Yəqin ki, bunu artıq başa düşürük. Gedilən yolu və yaxud da yer dəyişməsini, məsafəsini təyin etmək istəyiriksə, az öncəki kimi bənzədib yazacağıq. H bərabərdir V0T çıx JT kvadratı bölünsün 2 və ya H bərabərdir V kvadratı çıx V0-ın kvadratı bölünsün 2J olar. Bu düsturların oxşarlarını artıq siz az öncə əvvəlki hissədə də bilirsiniz, mexanikadan da bilirsiniz. Əgər bunların qrafikini soruşarsa bizdən, Y-in T-dən asıllığını soruşsa, yenə götürəcəyik müəyyən bir məsafədən belə. Çünki yenə də bu, belə deyək də, Y oxunun əksinə, amma bu dəfə V0 sürəti ilə
Y-in nəşən olacaqdır. Müəyyən bir y0 ilə y-in nəşən. Sonra bizdən h-ın t-dən asılılığını soruşsa, necə ki düz xəttli hərəkətdə çəkmişdiksə, eyni formada da çəkəcəm ki, cismin getdiyi yol mənfi olmur və kvadratik olur. Sonra v-nin t-dən asıllığını soruşsa, axı burada müəyyən bir v0 sürəti var idi. Ona görə də biz artıq bunun v0-dan artanını göstərə bilərik. V0-dan artan götürə bilərsiniz. Bu da belə. Amma məsəl üçün desək ki, VY-ni çəkin, yəni proyeksiyasını, cismin sürətinin proyeksiyası, onda VY-in t-dən asılılığını soruşsa, axı bu y oxunun əksi istiqamətindədir. Ona görə də bu belə olacaqdır. V0y mənfisi ilə. Yəni proyeksiyada isə belə olacaqdır. Sonra sürətin qiymətini soruşsa bizdən, artıq burada da V bərabərdir. Necə ki, V0 plus AT yazırdıq, burada da JT yazacağıq. Amma bu mənfiləri nəzərə almaq lazım. Y oxunun əksi olduğu üçün burada bir mənfi, burada da bir mənfi qoyulur. Yəni VY bərabərdir V0 çıx JT. Yəni mənfi mütləq nəzərə alırsınız. Amma proyeksiya sözü işlətməsə yoldaşlar, desə ki, sürətin modulu, onda mənfiyə fikir vermirsiniz. Onda olur V bərabərdir V0 plus JT. Modul sözü gördünüzsə, avtomatik bütün mənfiləri müsbət kimi işləyir onsuz da. Sonra növbəti keçirik. Cism yerdən durub yuxarıya doğru bir əşya atırsınız. Yəni, belə göstərək. Tutaq ki, bu bizim yer səttimizdir. Yer səttindən V0 sürəti ilə yuxarıya doğru əlimizdən topu atırıq yuxarıya doğru və bu belə qalxacaqdır. Bir maksimum hündürlüyə qalxır. H maksimum hündürlüyə qalxır və bu cisim təbii ki, maksimum hündürlüyə qalxandan sonra aşağıya doğru yenə də bir V0, müəyyən bir V sürəti ilə gəlib düşəcək aşağıya. Və cismi yerdən hansı sürətdə yuxarıya doğru atmışsınızsa, yerə də həmin sürətdən dəyəcək də. Yəni, tutaq ki, əlimdən topu yuxarıya atanda 15 metr böl saniyə sürət vermişəmsə, yerə düşəndə də yekunda 15 ilə dəyəcək. Yəni, bu havada olduğu müddətdə əlavə bir sürət qazanmış olmur. Və cismin yerdən maksimum uzaqlaşdığı məsafə olur H maksimal. Burada iki cür hərəkət var yoldaşlar. Bax, bir burada bunu qırmızı ilə göstərirəm. Maksimuma qalxdığı hissə. Bu olacaqdır. Burada deməli sürət yuxarıyadır. Bunun J'si aşağıyadır. Və burada birinci mərhələdə hərəkətin adı olur belə. Yavaşlayan hərəkət sayılacaqdır. Yəni hərəkəti araşdıranda yavaşlayan kimi baxacağıq. İkinci hissəni mavi ilə göstərirəm. Ya bənövşə ilə göstərdik. İkinci hissədə isə, yəni yerə dəyən hissəyə qədər də, belə deyək də. Bu hissədə isə yoldaşlar, artıq hərəkət Y-in nəşən olacaqdır. Bu da belə. İndi burada necə baxacağıq? Bunu az öncə biz necə işlədik? Bax, V0 sürəti ilə yuxarıya atanda hərəkətin yavaşlayan olmasına baxacağıq əvvəlcə. Yəni, cismi tutaq ki, yerdən 50 sürəti ilə atmışamsa yuxarıya doğru, bu zamanda bizim sürətimiz ta, belə deyək də, maksimum hündürlüyə qalxana qədər belə deyək də 10 azalacaqdır. Və hərəkət tənliyini qurmaq istəyirəmsə, olacaqdır belə H bərabərdir V0T çıx JT-nin kvadratı bölü 2. Burada V0 müsbət olur. Niyə? Çünki Y oxu ilə eyni istiqamətdədir. Amma J-ni mənfi götürəcəm. Çünki J artıq burada görürsünüzsə Y oxunun əksinədir. Baxırsınız. Burada qeyd eləmişəm. Y oxunun əksinədir J. Amma V0-a fikir verirsiniz, burada Y-lə eyni istiqamətdədir. Bunları nəzərə alırsınız. Sonra, məsələn, bizdən əlavə düstur lazım olsa məsələlərdə V kvadratı çıx V0-ın kvadratı bölünsün 2C ifadəsini yaza bilərsiniz. Nə zaman? İndi məsələ gedişatına bunun tətbiqlərinə baxanda başa düşəcəksiniz. Bəzən olur ki,
Orada deyir ki, tutaq ki, sürəti başlanğıcda vermişəm 70. Sonra müəyyən bir müddət sonra olub sürəti 35. Demir ha ki, dayandı falan. O zaman iki sürət arasında biz o məsafəni tapsaq ki, nə qədər yer dəyişib eləmişdi? Yəni sürət 70-dən 35-ə düşənə qədər bu cisim nə qədər qalxmışdı yuxarıya? Onda bu h bərabərdir v kvadratı çıx v sıfırın kvadratı böl 2j ifadəsini istifadə edə bilərsiniz. Sonra buna uyğun y-t qrafikini bizdən istəsələr, yəni koordinat zaman qrafikini istəsələr, əvvəlcə yavaşlayanın qrafiki, sonra da yeyinləşənin qrafikini qura bilərsiniz. Buradakı qiymət bizim üçün t qalxmanı verəcəkdir. Buradakı qiymət isə bizə t uçuşu verəcəkdir. Burada uçuş nədir yoldaşlar? Uçuş odur ki, cismin qalxdığı müddətə sərf elədiyi zaman üstünə gəlirik düşdüyü müddəti. Bu da eləyəcək bizim üçün T uçuş. Yəni cismin bir sözlə havada olduğu müddətdir. Topu biz yuxarı atdıq. Top yuxarıya qalxıb təkrar əlimizə düşənə qədər nə qədər vaxt keçdi? Həmin o müddət bizim üçün uçuş müddəti olur. Qalxma müddəti isə cismin bax bu qırmızı ilə göstərdiyim hissəni getdiyi müddətdir. Düşmə isə bu bənövşəyi ilə göstərdiyim hissədir ki, yəni maksimum hündürlükdən yerə nə qədər vaxta çatır. Bu arada əgər desələr ki, cisim maksimal qalxma hündürlüyündədir, bax buradan qeyd edirəm, bu sizin üçün bir açar söz olsun. Əgər maksimal qalxma hündürlüyündədirsə, o zaman h-ın düsturu olacaq da belə. V0-ın kvadratı bölünsün 2j ilə yaza bilərsiniz. Maksimal qalxmada. Və yaxud da götürə bilərsiniz. H bərabərdir. Əlavə bir düstur deyək də. H bərabərdir. J, T qalxmanın kvadratı bölünsün 2 yaza bilərsiniz. Çünki niyə mən burada V0-ın kvadratı böl 2J yazdım? Çünki maksimal qalxma hündürlüyündə cismin son sürəti daha doğrusu başlanğıc sürəti 0 olmuş olur. Məsələn, tutaq ki, 50 ilə atmışam yerdən. Bir 50 ilə atdım yuxarıya doğru. 50 olmasın, 30 olsun da. 30 idi atanda. Oldu mu sonradan 20? Sonra 10, sonra 0. Yəni mənim artıq cismimin daha doğrusu son sürəti 0-a düşdü. Onda burada da qaldı v-nin kvadratı bölünsün 2j. Son sürətim 0 oldusa, qalır yerdə v0-ın kvadratı bölünsün 2j. Yəqin ki, bura qədər aydın oldu. Sonra qalxma müddətində versə, bax, t qalxmanın yerinə nə qoyaram? 30 ilə əgər atmışamsa aşağıdan yuxarıya, deməli bu 3 saniyəyə maksimum, 1, 2, 3. 1, 2, 3. Üçüncü saniyənin sonunda deməli bu maksimum hündürlükdədir. Bunun o tərəfə uzaqlaşa bilmir. H maksimaldır. Və bu zamanda burada t qalxmanın yerinə qoyacaqsınız 3 saniyə. Yəni 10 vur 3-ün kvadratı böl 2. Bu da belə. Sonra bəzi məsələlərdə burada qalxmaya sərf olunduğu müddəti soruşa bilər, başlanğıc sürəti soruşa bilər. O zaman da bir dənə açar söz kimi bilin ki, maksimal qalxma hündürlüyündə cismin son sürəti 0 olur, yəni məsələlərinizin gedişatında o formada həll edirsiniz. Yəqin ki, burada da bir şey qalmadı. Və salam. Elə bir şeyimiz qalmadı yoldaşlar. Bizdə burada qrafiklər soruşa bilər. Yenə də əvvəlcə yuxarıya qalxan hissədə, bax, sürət zaman qrafikini soruşsa, bunu lap qırmızı ilə çəkim sizin üçün bir şey olsun. Sürət zaman qrafikini soruşarsa, əvvəlcə biz yavaşlayan, sonra yeyinləşən götürəcəksiniz. Buradakı qiymət t qalxma, buradakı qiymət də t uçuş olacaqdır. V-nin t-dən asıllıq qrafiki. Sonra VY-in t-dən asıllıq qrafikini soruşsa, artıq burada mənfini də nəzərə almalısınız. Əvvəlcə yavaşlayan, buraya yazırsınız t qalxma, sonra da t uçuş. Belə. Sonra heç bir şey qalmadı. Vəssalam. Yenə deyirəm, birinci hissədə yavaşlayan formadadır. İşarələri nəzərə alırsınız. Amma ikinci hissədə də yeyinləşəndə yenə də orada işarələri nəzərə alırsınız. Belə.